Uşaqların hamısı sevgi və qayğı tələb edir. Amma Down sindromlu körpələrin həmişə xüsusi diqqətə ehtiyacı var. İllərdir cəmiyyətdə mövcud olan yanlış yanaşma bəzən bu uşaqların təcrid olunmasına gətirib çıxarıb. Qayğı Sağlam Nəsil naminə İctimai Birliyinin təşkil etdiyi bayram tədbiri məhz bu məqsədə. Sağlamlıq imkanları məhdud olan insanların cəmiyyətə inteqrasiyasına xidmət edir. Təşkilatın şüarı da bu amalı nümayiş etdirir. Sevgi və ümidlə həyata qalib gəlmək. Belə tədbirlər onlar üçün cəmiyyət arasına qarışmaq, özlərini önəmli və cəmiyyətin bir fərdi kimi hiss etməklərinə köməklik göstərmək, onların istedadlarının, rəqs istedadlarının və yaxud da başqa istedadlarının cəmiyyətə duyurulması, cəmiyyətin bunları, bu uşaqları özlərinə mənimsəməyinə köməklik göstərir. Yeni Azərbaycan Partiyası Nizami Rayon Təşkilatının Gənclər Birliyi ilə birgə keçirilən tədbir 1 iyun uşaqların beynəlxalq müdafiəsi gününə həsr olunub. Qeyd olunub ki, mərkəzdə təxminən 180 Down sindromlu uşaq qeydiyyatdadır. Onlar arasında az yaşlı və orta yaşlı olanları da var. Mərkəzdə bu uşaqlar loqoped və psixoloqla məşğul olur, həm də dərs keçirlər. Rehabilitasiya mərkəzlərinin başlıca vəzifəsi odur ki, belə sindromlu uşaqların digər normal uşaqlardan fərqləndirməmək, onları da cəmiyyətin bir üzvü kimi təqdim etməkdir. Fərq qoyulmur həmin uşaqlara, onlar üçün hər tərəfli inkişaf təmin olunur. Əvvəlki dövrlər bilirik ki, valideynlər, yəni biraz qınaq obyektinə çevrilirdi. Yəni cəmiyyətə çıxarıldıqda uşaqlara hər hansı bir başqa nəzərlə baxılırdı. İndi təhsilin humanistləşdirilməsindən sonra, demokratikləşdirilməsindən sonra əsas məqsədlərdən biri də budur ki, həmin uşaqlara digər cəmiyyətdə də maarifləndirmə işləri aparmaq, digər bu uşaqları da normal uşaqların gözü kimi baxmaq, yəni onlardan ayrılmamaqdır. Bayram tədbirində həmçinin Down sindromlu şəxslər və serebral iflici uşaqların mükafatlandırma mərasimi baş tutub. 9 idman növü üzrə keçirilən oyunlarda yer tutan uşaqlara medallar təqdim olunub. Olimpiadanı keçirməkdə məqsəd Down sindromlu və serebral iflici uşaqlarının nə qədər böyük gücə malik olduğunu nümayiş etdirmək olub. Tədbir Down sindromlu şəxslərin reabilitasiya mərkəzi və Qayğı Uşaq Reabilitasiya Mərkəzinin hazırladığı maraqlı çıxışlar, rəqs proqramları səhnəciklərlə davam edib. Mərasim iştirakçılarına uşaqların mərkəzdə çəkdikləri rəsm əsərləri də nümayiş etdirilib. Bununla yanaşı müğənnə Röyə Ayxan mahnıları ilə uşaqları sevindirib. Sonda uşaqlara hədiyyələr təqdim olunub və xatirə şəkli çəkdirilib. Fərəh Sabirqızı, Leyla Qurbanova, CBC.